Ermənistanın müdafiə naziri Surem Papikyan bu yaxınlarda bir neçə dəfə istifa ərizəsi yazıb, lakin Paşinyan onu fikrindən daşındıraraq ərizələrini qəbul etməyib. Bu barədə məlumatı hərbi idarədəki mənbələrə istinadən Ermənistan mətbuatı yayıb. İddialara görə Papikyanın belə bir addım atmasının səbəbi Rusiya pərəstlərin Moskva ilə ən çox təmasda olan şəxs kimi ona təzyiq göstərmələridir. Hakim Mülki Müqavilə Partiyasında hələ də Paşinyanın siyasətindən, xüsusilə də onun anti-Rusiya qərarlarından narazı olan və bunun təhlükəli nəticələr verə biləcəyinə inanan ağıllı adamlar var. Bəzi məlumatlara görə Papikyan da bu mövqedədir, deyə erməni mətbuatı yazır.